İran o qədər münasibətləri gərginləşdirib ki, səfirliyimizi biz qapatmışıq. Və mən bu günlərdə Azərbaycan vətəndaşlarına bir daha çağırış etdim. Elə sizin efirdən istifadə edə bu çağırışımı yenidən təkrar edirəm. İndiki həssas və gərgin məqamda İrana səfərləri təxirə salın. Və gördünüz gəncimizin başına nə gəldi? Almanya'da tələbə gedib Tehran'a yoxdur, izi tozu da yoxdur, heç bir xəbər de yoxdur. Tehran da bir açıqlama vermir ki, bu hardadır. Vətəndaşlarımız anlamalılar. Başlarına bir iş gəlsə, onlar orada qoruyacaq bir sistem de yoxdur. Səfirliyimiz işləmir, gedib müraciət edə bilməyəcəklər. Başa düşürəm, kimisə xəstələri var, kimsə dini mərkəzlərə gedir. O, quru sərhəd bağlama təyyarələr işləyir. Üstə ya Gürcüstan üzərindən də gedə bilirlər. Gürcüstandan təyyarələrlə gedə bilər. Və ya quru yol, kimi ki, biraz maliyyəsi azdır. Quru yolla da Türkiyə üzərindən gedir. Amma indi çox gərgin bir məqamdır. Siz də xatırlatırsınız. Başda Tehran olmalı. İran müxtəlif şəhərlərində etirazlar davam edir. İran hər şeydə xarici izah axtarır. Xarici ölkə vətəndaşları orada təhlükə ilə bağlı problemlərlə üzləşirlər. Həbs edirlər. Üstə gəldə Azərbaycanla da münasibətlər gərgin olduğu ərəfədə. Təyyarəsi sərhədimizin yaxın sıfır nöqtəsində uçuş həyata keçir. Deməli, İran xin mətbuat çağırıb deyir. Niyə deyir bizim səfərimizi Azərbaycan xarici işlər nazirinə çağırıb ona nota verir? Nə ona gül verməli idi, hədiyyə verməli idi, nota verməli ki, sənin təyyarən ki, dünya praktikasında belə bir ənənə var. Qonşu dövlət sənə yaxın ərazidə, sərhədə yaxın ərazidə hərbi təlimlər keçirsə və yaxud təyyarələr uçuş həyata keçirsə, bu barədə məlumat verməli öncədən. Nə hərbi təlim keçirəndə bizə məlumat verdi, nə də bu təyyarəsi uçuş həyata keçirsə. Bu da Azərbaycana qarşı təxribatın bənd-bənd yerinə yetirilməz. Əsas hədəfləri də məhz Qarabağla bağlıdır. Bilirlər ki, biz Qarabağ tamamında suverenliyini bərpa etməyə çalışırıq və belə bir planımız da bizim var. Bunu heç gizlətməyik. Bunun qarşısını almaq üçün cənub istiqamətində bizə hədələyirlər ki, biz bir neçə istiqamətdə problem yaşayaq, Ermənistanla məsələlərimizi həll edəməyək. Tamam Ermənistan arxasında dayanmış bir dövlətdir.